Azərbaycan karatecisi Rafael Ağayev Tokyo 2020 yay olimpiya oyunlarında növbəti görüşünü keçirib. Qazetas xəbər verir ki, 75 kilogram çəki dərəcəsində çıxış edən idmançı B qrupundakı ikinci döyüşündə Avstraliya təmsilçisi Tsuneya Yahiro ilə üz-üzə gəlib. Ağayev rəqibini 5-0 hesabı ilə üstələyib. O ilk karşılaşmasında Novabici məğubiyyətə uğradıb. Novabic Almanya təmsilçisi idi. Azərbaycan təmsilçisi 3-cü qarşılaşmasını Nurkanat Ajıqanova qarşı keçirəcək. A və B qruplarında ilk iki yerin sahibi yarımfinala vəsiqə qazanmaqla yanaşı, bürünc medalı da təmin edəcək.